Bir dənə qaqaş olur. Olmuş hadisədir. Deyir bu danışırlar. Nəsə qaqam Zayadlı bildiyim maşın alverçisidir. Bütün gün elə alver oradan nəsə or şey eləyir, oradan ora satır qaqaş, oradan qabaqcadan 3500 ödəniş, nə bankə ötürürsən, nə nə varsan, ancaq işi maşın alverdi. Nəsə bunun anası rəhmətə gedir. Nəsə anası rəhmətə gedir, ay Allah rəhmət eləsin, amma baş sağlığı verirəm, yaslat, ora bura, dala qabağa. Nəysə, başını itirir qaqaş. Yenəsə gəlir o daş düzəldilən yerə nəsə baş daşı düzəltdirir anasına ki, bəs o düzəldən deyir ki, nə yazaq daşa? Qayıdır ki, bəs yazın ki, ay ana, Allah sənə rəhmət eləsin, Allah günahlarını bağışlasın, nə bilim belə sən olmasaydın mən həyatda bu cür yüksəlməzdim. Nə, nəsə baş daşın üstünə yazdırıb bir belə dastan. Nəysə yazan elə bir qayıdır deyir ki, qardaş, bəs bu boyda xərc çəkirsən də, bu boyda şeyləri elədik və orada elə bir yazıdan sonra bir dənə elə bir yerdə üç dənə sözlük elə bir yer qalıbdı. Ora nə artıraq, bəs ora nə yazaq belə deyən kimi qardaş qayıdır ki, yaz ki, satdıq Toyota. Estağfurullah. Baş taşın üstüne. Sattık Toyota var. Sesimi gözümün qabağında canlandırdım. Allah eləsin. Gəlmisən. IQ Sportun Gəlmisən. IQ Sportsun rəhbərliyindən bir Gəlmisən. tələbim Baş taş üstüne. Sattık Toyota. IQ Sportsun rəhbərliyindən bir tələbim var. Mən tələb eləyirəm bundan sonra çəkilişlərdə təcili yardım nümayəndələri otursun. Çünki bu güləndə mən vallah mən qorxuram. Nəfəsim deyirəm gedər gəlməz bir də. Aynen. Gülməli idi. Ay nə qədər güldüm onun danışanda. Deyirəm, hə, doğrudan olub elə şey. Deyirəm, hə, belə söhbət olub. Oradan olur. Gəlin yaxşı futbol xəbərləri ilə bitirək bugünkü Oo, efirimizi. Rafal Deməli, komandası. məsələ Toyota burasındadır var. ki, traktor sazı birinci yerə qayıtdı. Traktor sazı Gözəl, qayıtdı. gözəl traktor. Son gözəl. turda traktor sadı Zobaxanı 1-0 şey Zopalayıb. əsas rəqibi isə Sepaxansa Malavanla 1-1 Zopaxan. Zobaxan. Ələ- Axanzob. Deməli, yəni hal-hazırda 41 hal-hazırda hal-hazırda 41 xalla liderdir. 41-ci yerə getdik. Hə, no, no bir xal Sepaxandan bir xal irəlidədir.